Xalq artisti Aygün Kazımovaya ağır itki üz verib. Big Az News 24 AZ-a istinadən xəbər verir ki, Aygün Kazımovanın bir həftə öncə azadlığa çıxan qardaşı Kazım Kazımzadə vəfat edib. Qeyd edək ki, Kazımov Kazım Ələsgəroğlu Cinayət Məcəlləsinin 178.3.2-ci və 178.2.4-cü maddələri ilə təqsirli bilinib. Noyabrın 15-i isə xalq artisti Aygün Kazımova Ədliyyə Nazirliyinin müalicə müəssisəsində olub. Xalq artisti orada ağır durumda olan qardaşı Kazım Ələsgəroğlu Kazımzadəyə baş çəkmişdi. Allah rəhmət eləsin.